Gürcüstanın paytaxtı Tbilisinin mərkəzi Abonutubani rayonunda ötən gecə yerli gənclər arasında dava baş verib. Kanal 13 xəbər verir ki, Köhnə Xarpuri məhəlləsindəki insident zamanı 32 yaşlı yerli Azərbaycanlı qətlə yetirilib. Hadisə zamanı bir neçə Azərbaycanlı gənc soyuq silahla xəsarət alıb. Onlar xəstəxanaya çatdırılıb və reanimasiyaya yerləşdirilib. Yaralıların vəziyyəti ağırdır. Yayılan məlumatlara əsasən, dava Azərbaycanlı və Kürd əsilli gənclər arasında baş verib. Hadisənin digər detalları hələ məlum deyil.